Koronavirüs enfeksiyasının yayılması sebebiyle İsveç'te yaşlı insanlar arasında ölüm faizinin yükselmesi neticesinde uzun ömürlerin sayı keskin azalacak. Bu prognozu İsveç hekimi Yngve Gustafsson söyleyip, önümüzdeki haftalarda korkunç rəqəmlər görəcəyik. İsveç'te kocalar evleri enfeksiyalar için tehlikeli hal alıp, Stockholm'da COVID-19'dan ölenlerin demek olar ki 40 faizi belə müəssisələrdə yaşayırdı və yaşları 70 yaşdan yuxarı idi. Eyni zamanda koronavirus qonşu ölkələr, məsələn Norveç ilə müqayisədə İsveç'te daha aktiv şəkildə yayılır, deyə həkim açıqlamasında qeyd edib. Gustafsson bunun bir neçə səbəbinin olduğunu düşünür. Norveç'te xəstəxanalar qocalar evlərindən məsuliyyət daşıyır və müalicəvi xidmətlər üstünlük təşkil edir. Amma İsveç'te bu cür müəssisələrdə işləmək üçün xüsusi tibbi bilik tələb olunmur. Yaxşı qoruyucu vasitələr olmadığından gigiyenanı təmin etmək çox çətindir və yaşlı insanlar xəstəxanalara göndərilmir, deyə həkim əlavə edib. Onun sözlərinə görə, səhiyyə xidmətinin əməkdaşları insanları səhv sıralayır. Xəstələri yaşamaq şansına görə ayırırlar. Odur ki, yaşlı xəstələr xəstəxanaya yerləşdirilmir. Evdə və ya qocalar evlərində müalicə olunur. Gustafsson koronavirusa yoluxmuş yaşlı insanların xəstəxanalara aparılacağı təqdirdə çox sayda ölümün qarşısını alınabileceğini söyleyip.